Salam əziz tamaşaçılarımız, əziz kitabsevərlər. Hər vaxtınız xeyir olsun. Xoş gördük sizi Yeni Nəşrlər verilişinin yeni sayında. Bugün də biz sizə son günlərdə nəşr olunmuş və geniş araşdırmalara dayanan maraqlı kitab və monoqrafiyalar haqqında məlumat verəcəyik. Qeyd edək ki, bu yeni əsərlərdən biri Azərbaycan Milli Elmlər Akademiyası Naxçıvan bölməsinin sədri akademik İsmail Hacıyevin qələmə aldığı Naxçıvan Muxtar Respublikasının Sosial, İqtisadi və Mədəni İnkişafı adlı monoqrafiyası, digəri isə publisist, politolog Reyhan Mirzazadənin xüsusi tədqiqatlar əsasında ərsiyə gətirdiyi Salam Sergey Yesenin adlı əsərdir. Gəlin, vaxt itirmədən Naxçıvanın çox istiqamətli inkişafına həsr olunmuş və elmi araşdırmalara, eyni zamanda tutarlı faktlara əsaslanan Naxçıvan Muxtar Respublikasının Sosial, İqtisadi və Mədəni İnkişafı adlı əsər haqqında danışaq. Qeyd etdik ki, monoqrafiyanın müəllifi akademik İsmail Hacıyevdir. Bəllidir ki, Naxçıvanın tarixi, sosial, iqtisadi, mədəni həyatının elmi dövrüyə gətirilməsində akademik İsmail Hacıyev qələminin izləri var. Haqqında danışdığımız əsər də Naxçıvanın müstəqillik illərində qovuşduğu inkişafın müxtəlif istiqamətlərdən elmi əksidir. Onu da vurğulayaq ki, monoqrafiya Naxçıvan Muxtar Respublikasının 95 illiyinə həsr olunub. Əsərin elmi redaktoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Hacı Fəxrəddin Səfərli, rəyçiləri isə İqtisad üzrə elmlər doktoru Profesor Nazim Əhmədov, Tarix üzrə elmlər doktoru Fəxrəddin Cəfərov, Tarix üzrə fəlsəfə doktoru Yaşar Rəhimovdur. Monoqrafiyada Naxçıvanın 1995-2019-cu illərdə qovuşduğu sosial, iqtisadi, mədəni inkişafın mühüm istiqamətləri tədqiqat obyektinə çevrilərək qazanılmış tarixi nailiyyətlər. Bu nailiyyətlərin uğurlu nəticələri barədə ətraflı məlumat verilib. Əsərin ilk səhifələrində Naxçıvan Muxtar Respublikasının 95 illik yubileyinə həsr olunmuş tədbirlər planının təsdiq edilməsi haqqında Naxçıvan Muxtar Respublikası Ali Məclis Sədrinin sərəncamı və 95 illik yubileyə həsr olunmuş tədbirlər planı oxuculara təqdim olunur. Monoqrafiyanın maraqlı tərəflərindən biri də hər tərəfli inkişafın xüsusi fəsillərdə dəqiq yanaşmalarla oxuculara çatdırılmasıdır. Nədir bu fəsillərdə müzakirə olunan, müzakirə obyektinə çevrilən məsələlər? Məsələn, ilk fəsildə Naxçıvanda sənayenin, kənd təsərrüfatının inkişafı, elektroenergetikanın yenidən qurulması və inkişafı, tikinti, quruculuq və abadlıq işləri, ekologiya və yaşıllaşdırma tədbirləri, eyni zamanda nəqliyyat və rabitə sahəsində baş verən dəyişikliklər tədqiqat obyektinə çevrilir və ən əsası tutarlı, əsaslı faktlarla oxuculara dolğun şəkildə çatdırılır. İkinci fəsildə isə Naxçıvanda sosial inkişafın ümumi səciyyəsi tədqiqatçı süzgəcindən keçirilir. Bəllidir ki, bu fəslin ümumi mövzusu Naxçıvanda insanların sosial rifah halının yaxşılaşdırılması istiqamətində görülən məqsədyönlü işlər, uzun illərin zəhməti və uzaq görən dövlət siyasətinin uğurlu həlli və nəticəsini bir daha gün izinə çıxarır. Yəni, burada istehsal bazarı, əhalinin gəlirləri və ödəniş xidmətləri, məşğulluq problemlərinin həlli, səhiyyə sisteminin inkişafı və əhalinin sağlamlığının qorunması kimi ciddi məsələlər obyektiv şəkildə araşdırılır və real həqiqətlərə istinad edilərək elmi, ictimai, ümumiyyətlə geniş oxucu auditoriyasının ixtiyarına verilir. Monoqrafiyanın sonuncu fəslində isə zəngin mədəni irsə sahib olan xalqımızın Naxçıvanda yaşadılan sadiq vətəndaş ruhu və yanğısı ilə qorunan, daha da zənginləşdirilən mədəniyyətindən və mədəni yüksəlişindən söz açılır. Burada təhsil, elm, mədəni marif məsələləri, ədəbiyyat, mətbuat, incəsənət, turizm kimi həyat əhəmiyyətli mətləblərdən geniş şəkildə söz açılır. Elmə, təhsilə göstərilən dövlət qayğısı, elm ocaqlarının maddi-texniki bazasının gücləndirilməsi, ən ucqar dağ kəndlərində belə ən müasir standartlara cavab verən məktəblərin inşası, təhsil işçilərinə yaradılan münbit şərait, eləcə də milli mənəvi irsə və milli tarixi yaddaşa həssas münasibət, tarix memarlıq abidələrinin bərpası, haqqında elmi araşdırmaların dünya ictimaiyyətinə çatdırılması, Naxçıvanın mövcud turizm potensialının təbliği, daha da inkişafı üçün atılan məqsəd yönlü addımlar, əldə olunan nailiyyətlər gündəmə gəlir. Əslində, müəllif hər birimizin üst tutduğumuz bütün sahələrdə bir vətəndaş kimi
canlı şahidi olduğumuz, gördüğümüz bütün bu inkişaf göstəricilərini elmi əsaslarla bir daha oxuculara xatırladır. Ancaq bu xatırlatma bir vətəndaş ziyalı mövqeyindən analiz olunaraq, görülən işlərin nəticələri illər öncəsi ilə müqayisə qarşılaşdırılaraq, yəni müqayisə olunaraq qələmə alındığı üçün daha maraqlı hal alır. Naxçıvan Muxtar Respublikası son 25 ilə yaxın bir müddət ərzində çox böyük inkişaf yolu keçmişdir. Muxtar Respublikada aparılan düşünülmüş və məqsədyönlü siyasət nəticəsində Muxtar Respublika aqrar bölgədən Azərbaycanın inkişaf etmiş elm, təhsil və mədəniyyət mərkəzlərindən birinə çevrilmişdir. Bu inkişaf özünü elm sahəsində xüsusilə özünü qabarıq şəkildə göstərmişdir. Bu nəticələrin elmi istimaiyyətə, bütövlükdə xalqa, beynəlxalq aləmə çatdırılmasında nəşr olunan kitabların, monoqrafiyaların, məqalələrin böyük rolu oldu. Və Naxçıvanşünaslıq elmi xəzinəsi Naxçıvanda yaşayan alimlərin nəşr etdirdikləri kitab və monoqrafiyalar hesabına xeyli zənginləşdi. Bu günlərdə Naxçıvanşünaslıq elmi xəzinəsi AMEA Naxçıvan bölməsinin sədri akademik İsmail Hacıyevin Naxçıvan Muxtar Respublikasının Sosial, İqtisadi və Mədəni İnkişafı adlı kitabı ilə zənginləşmişdir. Kitab Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 21 yanvar 2019-cu ildə imzaladığı Naxçıvan Muxtar Respublikasının 95 illik yubileyinin keçirilməsi ilə əlaqədar tədbirlər planının hazırlanması haqqında sərəncamından irəli gələn vəzifələr əsasında hazırlanmışdır. Kitabın müəllifi akademik İsmail Hacıyevin fikrincə 18 oktyabr 1991-ci ildə Azərbaycan öz müstəqilliyini əldə etsə də, tarixi ədəbiyyatda, həm də bu müəllifin də fikri belədir ki, tarixi ədəbiyyatda da göstərildiyi kimi, demək 1990-93-cü illər Azərbaycan tarixşünaslığında Azərbaycanda itirilmiş illər hesab edilir. Ancaq müəllifin fikrincə bu fikri, bu müddəanı Naxçıvan Muxtar Respublikasına aid etmək olmaz. Çünki həmin vaxtlar məlum olduğu ki, kimi görkəmli dövlət xadimi və diplomat Heydər Əliyev Naxçıvanda yaşayırdı və Naxçıvan Ali Məclisinə rəhbərlik edirdi. Ümummilli liderin Naxçıvanda yaşaması, Naxçıvan Muxtar Respublikasına rəhbərlik etməsi həmin vaxt Naxçıvan Muxtar Respublikasını labud fəlakətdən, əhalini qırılmaqdan, soyuqdan donmaqdan və ərazimizin ermənilər tərəfindən işğal olunmasından xilas etdi. Hətta həmin vaxt ümummilli lider tərəfindən Naxçıvan Muxtar Respublikasında bir sıra həyati əhəmiyyətli məsələlər həyata keçirildi. Ümum Azərbaycan miqyasında tədbirlər həyata keçirildi ki, bunların sırasında biz ilk növbədə Naxçıvanda dövlət quruculuğumuz, gələcəkdə Azərbaycanın müstəqilliyi naminə atılan addımları xüsusilə qeyd etməliyik ki, misal üçün həmin vaxtı Naxçıvan Muxtar Respublikasında Azərbaycanda ilk dəfə olaraq Azərbaycan Xalq Cümhuriyyətinin üçrəngli dövlət bayrağı, demək, dövlət bayrağı kimi qaldırıldı. Həmçinin ümummilli lider müstəqilli bir dövlətin ərazisində başqa bir dövlətin ordusu ola bilməz prinsipindən yanaşaraq Naxçıvandan Sovet qoşunlarının çıxarılmasına nail oldu. Azərbaycanı gələcək müstəqilliyinə hazırlamaq üçün demək Azərbaycanda bazar iqtisadiyyatına keçidlə əlaqədar ilk demək özəlləşdirmə sahəsində ilk addımlar atıldı. Və ümumiyyətlə mən deyərdim ki və müəllifin də fikri belədir ki, ümummilli lider hələ Naxçıvanda yaşadığı dövrdə, həyatı və fəaliyyətinin Naxçıvan dövründə Azərbaycanın müstəqilli dövlət quruculuğu konsepsiyasını işləyib hazırladı və Azərbaycanda gələcək inkişaf üçün zəmin yaradıldı. Və sonrakı illər ərzində, indi haqqında ki, biz danışırıq təxminən 25 illik bir müddət ərzində, bax bu 25 il ərzində əldə olunan uğurlar məhz əsası Heydər Əliyev tərəfindən qoyulan zəmin üzərində əldə olundu. Mən burada bir haşiyə çıxıb demək istəyirəm ki, demək Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri hörmətli Vasif Talıbov 1995-ci ilin dekabr ayında sessiyada demək o Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri seçilərkən çıxışında belə bir fikir vurğulamışdı ki, mənim özümün xüsusi fəaliyyət proqramım olmayacaqdır. Mən fəaliyyətimdə ümummilli lider Heydər Əliyevin siyasi kursunu, onun işlədib hazırladığı inkişaf strategiyasını fəaliyyət proqramı kimi demək əldə əsas tutacağım. Və həqiqətən bax bu ümummilli lider Heydər Əliyevin inkişaf strategiyasının Naxçıvan Muxtar Respublikasında uğurlu tətbiqi gətirib Naxçıvanı bax bu hazırki inkişaf səviyyəsinə çatdırdı. Və
Akademik İsmail Hacıyev de mesela bu yenice çapdan çıkan bu eserini son 25 ilde Naxçıvan'ın keçdiği inkişaf tərəqqi yoluna həsr edibdi. Və mən deyərdim ki, bu sahədə çox uğurlu bir əsər yazıb, ortaya qoyubdu və elmi ictimaiyyata çatdırıbdı. Monografiyanın birinci fəsli Naxçıvanda inkişaf həsr olunubdu. Ümumiyyətlə, İsmail Hacıyev birinci fəsildə Naxçıvan Muxtar Respublikasının ümumi inkişafına nəzər salıbdı, onu səciyyələndiribdi. Həmçinin o göstərir ki, Naxçıvanda sənaye qısa müddət ərzində çox böyük inkişaf yolu keçib və yeni sahət və yeni sənaye sahələri yaradılıbdı. Hətta Naxçıvan xarici ölkələrə demək ki, sənaye məhsulları ixrac etməyə başlayıbdı. Mən burada bütün infrastrukturların yaranmasından başlamış, nəqliyyat, rabitə, abadlıq, quruculuq işləri və digər işləri də ön plana çəkmək istəyirəm ki, bax, bu Naxçıvanda, Naxçıvan Muxtar Respublikasında son 25 ilə yaxın bir müddət ərzində həyatın bütün sahələri üzrə çox böyük uğurlar qazanılıbdır. Və İsmail Hacıyev də öz monografiyasında faktiki materiallar əsasında, quru sözlərlə yox, faktiki materiallar əsasında bu inkişafın çox aydın mənzərəsini yarada bilibdir. Akademik İsmail Hacıyev monografiyanın ikinci fəslini Naxçıvan Muxtar Respublikasının sosial inkişafına həsr edibdir və burada o istehlak bazarından tutmuş əhalinin maddi rifah halının yaxşılaşması və digər bu kimi məsələlərin, məşğulluq problemlərinin həllə yolunda atılan addımların hamısının çox gözəl mənzərəsini yaradıbdır və oxucuda, istərsə də tədqiqatçıda Naxçıvan Muxtar Respublikası ərazisində, demək son 25 ilə yaxın bir müddət ərzində və demək sosial inkişaf sahəsində əldə olunan uğurlar sayəsində aydın təsəvvür yarada bilmişdir. Monografiyanın üçüncü fəsli Naxçıvan Muxtar Respublikasında mədəniyyətin inkişafına həsr olunubdur. Burada mədəniyyətin bütün sahələri, o cümlədən təhsil, elm, ədəbiyyat, mədəni quruculuq işləri, mədəni maarif məsələləri, turizm və digər məsələlərdən bəhs edibdir. Ümumiyyətlə, Naxçıvan Muxtar Respublikası Azərbaycanın çox inkişaf etmiş mədəniyyət mərkəzlərindən birinə çevrilirdi bu illər ərzində. Mən burada bir haşiyə çıxıb elm sahəsində bir neçə kəlmə demək istəyirəm ki, ümumiyyətlə elm sahəsində xüsusilə Naxçıvan bölməsinin yaradılmasından sonra elm sahəsində Naxçıvanda çox böyük işlər həyata keçirilib, böyük tədbirlər həyata keçirilibdir. Naxçıvanda elmi kadrların, həm də elmin müxtəlif sahələri üzrə kadrların hazırlanmasına çox böyük fikir verilibdir. Və bu yüksək ixtisaslı kadrların yaradılması üçün demək, hətta Naxçıvanda dissertasiya şuraları yaradılıbdır. Bir neçə ixtisası birləşdirən, bir neçə dissertasiya şurası yaradılıbdır ki, bunlar yüksək ixtisaslı kadrların yaranması sayəsində Naxçıvanda çox böyük işlər görüblər. Ümumiyyətlə, digər sahələrdə də Azərbaycan Naxçıvanda çox böyük tənqidçilər, ordusu, ədəbiyyatçılar yetişibdir. Bunlar hamısı məhz aparılan uğurlu siyasətin nəticəsində əldə olunubdur. Ümumiyyətlə, monografiyanın sonunda İsmail Hacıyev belə bir nəticəyə gəlibdir ki, Naxçıvanda aparılan məqsədyönlü siyasət, xüsusilə Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin məqsədyönlü fəaliyyəti, ümumilli lider Heydər Əliyev siyasi kursuna sədaqəti, onun yenilikçiliyi, əzmkarlığı, qətiyyəti sayəsində bütün bu uğurlar əldə olunubdur. Xüsusilə Naxçıvanda inkişafın Naxçıvan modeli əldə olunubdur ki, bu demək ki, inkişafın Naxçıvan modeli Naxçıvanı gördüyümüz bugünkü bir səviyyə gətirib çıxarıbdır. Ümumiyyətlə, mən belə hesab edirəm ki, bu əsər, yəni Naxçıvan Muxtar Respublikasının sosial, iqtisadi və mədəni inkişafı monografiyası İsmail Hacıyevin çox böyük uğuru sayılə bilər. Ümumiyyətlə, İsmail müəllim Naxçıvanın muxtariyyət dövrü tarixi üzrə çox gözəl bir mütəxəssisdir. Onun bu sahə üzrə həddindən çox həm kitabları, monografiyaları və məqaləri nəşr olunubdur. Həm də muxtariyyətin müstəqillik dövrü üzrə o çox məhsuldar işləyir. Və bu dövrə aid, və onun bu ərsəyə gətirdiyi bu kitab, mən deyərdim ki, Naxçıvan Muxtar Respublikasının müstəqillik dövrü, xüsusilə son 25 illik bir dövrünə həsr olunmuş çox uğurlu bir monografik tədqiqatdır. İsmail müəllimin bu əsəri, mən belə fikirləşirəm ki, demək, Naxçıvanşünaslıq elmi xəzinəsində çox böyük bir hədiyyədir və bu əsər Naxçıvanın müstəqillik dövrü tarixi, Naxçıvanın keçdiyi inkişaf yolu ilə maraqlananlar, həmsinin tədqiqatçılar, o cümlədən tələbələr, ümumiyyətlə,
geniş oxucu kütləsi üçün çox böyük və maraqlı bir vəsaitə çevriləcəkdir. Əziz kitabsevərlər, indi isə publisist, politolog Reyhan Mirzəzadənin qələmə aldığı Salam Sergey Yesenin adlı yeni əsər haqqında sizə məlumat verəcək. Artıq Reyhan Mirzəzadə imzası çox geniş oxucu auditoriyasına tanışdır və Reyhan xanım xüsusilə böyük rus klassiklərinin, pedagoglarının, marifpərvər şəxsiyyətlərinin tədqiqatı ilə məşğuldur. O, bugünə qədər çox ciddi səylə xüsusi arxivlərdə araşdırmalar aparmaqla xeyli kitab nəşr etdirib və artıq bu istiqamətdə özünə bir yol, bir dəstxət yarada bilib. Müəllifin məhz bu silsilədən olan daha bir yeni əsəri də ışıq üzü görüb. Əvvəlcə onu qeyd edək ki, politolog Reyhan Mirzəzadənin Salam Sergey Yesenin adlı yeni əsəri Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədri yanında Bilik Fondu tərəfindən nəşr olunub. Onu da xüsusi vurğulamağa ehtiyac var ki, bu ilin oktyabr ayının 3-də şairin 125 illik yubileyi qeyd olunacaq. Məsələ, əsər də bu yubileyə bir tövbə olaraq nəşr olunub. Əsər, lirik rus şiirinin ən görkəmli simalarından olan öz dərin fəlsəfi düşüncəsi və istedadı ilə dünya ədəbiyyatında özünə xas yer tutan Sergey Yesenin həsr olunub. Daha dəqiq desək, Reyhan xanım uzun müddətli tədqiqatlarının yekunu kimi Sergey Yesenin ilə bağlı bilinməyən, yaxud geniş ictimaiyyətə çatdırılmayan həqiqətləri aşkara çıxarıb və geniş oxucu auditoriyasının ixtiyarına verib. Kitabın ən diqqət çəkən məqamlarından biri də odur ki, müəllif təqdim etdiyi fakt və məlumatların informasiya yükünü qorumaqla publisistik şəkildə oxucunu yormadan çatdırmağı bacara bilib. Kitabın daha bir səciyyəvi xüsusiyyəti isə ondan ibarətdir ki, Reyhan xanımın uzun illər politolog kimi fəaliyyəti ona imkan verir ki, o topladığı arxiv materiallarını dövrün ictimai-siyasi mənzərəsindən dəyərləndirməklə, hətta müxtəlif xatirələrdə qeydə alınan ən incə məqamları belə qarşılaşdırmaqla elmi, ədəbi müstəviyyə gətirə bilsin. Kitabda oxuculara Sergey Yesenin həyat yolu və yaradıcılığı ilə bağlı olduqca dolğun məlumatlar çatdırılır. Hansı məlumatlardır bunlar? Məsələn, Sergey Yesenin yaradıcılığında inqilabdan öncəki Rusiyanın, sadə Rus kəndlisinin, adət-ənlərinin təsviri, Yesenin türk dilli xalqlara, şərq poeziyasına, xüsusilə Azərbaycana olan xüsusi rəğbəti, həmçinin Yesenin yaradıcılığında ümumbəşəri idealar, xalqlar dostluğu məsələsi faktlar, arxiv materialları əsasında dəqiq tədqiqatçı nəzərindən keçirilir və oxunaqlı şəkildə oxuculara təqdim olunur. Əziz kitabsevərlər, bizim haqqında danışdığımız kitabın müəllifi, publisist, politolog Reyhan Mirzəzadə ilə telefon bağlantımız da olub və Reyhan xanım yazdığı yeni əsərin ümmi mövzusu haqqında daha geniş məlumat çatdırıb. Gəlin, vaxt itirmədən Reyhan xanımın həmin müsahibəsini birlikdə eşidək. Biz qonşuluq şəraitində yaşayan xalqlarıq və hər bir xalqın da intellektiv səviyyəsi onun öz qonşu xalqlara bəslədiyi münasibətlə ölçülür. Biz Azərbaycan xalqı olaraq hər zaman qonşularımızı, təbii ki, mənəvi üstünlüyü olan qonşularımıza, qonşuluğa həqiqətən dəyər verən, onu ucaldan, ona qiymətləndirən xalqlara həmişə məhəbbətimizi bildirmişik. Bu nöqtə nəzərdən də mən Rus ədəbiyyatından silsilə şəkildə olaraq yanaşmağı özümə borc bildim və bu çap olunan əsərlərimdə, Naxçıvanda, mənim çox sevdiyim, çox böyük hörmət bəslədiyim, qəlbimizin bir parçası olan Naxçıvanda çap olunması və Naxçıvan oxucularına çap olunması təbii ki, mənim üçün böyük bir qürurdur. Bilirsiniz, deyirlər, düzgün düşünmək böyük bir kəşf qədər əhəmiyyətlidir. Qiymətli fikirlər yenilməz ordulardan da qiymətlidir. Bu sözlər bir qədər əvvəl mənim qeyd etdiyim kimi, yəni Naxçıvanda nəşr olunan digər kitablarımda həyat və yaradıcılığını qələmə aldığım Lev Tolstoy, Qırbayedov, Krılov, Maksim Qorki, Mayakovski, Çexov kimi və Çernuşivski və Yeseninin daxil olmaqla bu cür dahilər, dahilərə aid olan fikirlərdir. Və mən bayaq qeyd etdiyim kimi, bu yaxınlarda mən çox sevindim ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri yanında
Bilik Fondu tərəfindən nəşr olunmuş Çırnışıq və Yesinin haqqında kitablarım Naxçıvan oxucularının diqqətinə çatdırılmışdır. Yesininin deməli rus xalqının çox sevdiyi lirik şairlərdən biridir. Sergey Yesininin Rusiyaya bağlı çox öz vətəninə, öz yurduna çox böyük bir məhəbbəti olubdur. Sergey Yesinin Rusiyanın Nekrasov məhəbbətini bəsləyirdi. Amma Yesinin ilhamı ilə bu məhəbbəti tərənnüm eləyirdi. O, Rusiyada doğulsa da bütün xalqların övladı idi. Yesinindən təbii ki, neydi onun üstünlükləri? Yesinin bir sadə bir kəndi ailəsində doğulmuşdu. Kəndi çox sevirdi. İlk dəfə də Rus kəndinin təbiətini, sinkar gözəlliyini, onun məqədinin insanların qəlbini yol tapan etkisər mənzərəsini əsərlərində tərənnüm eləyirdi. Və bu baxımdan deməli, bu gözəl şair, lirik bir şair olaraq Rus dünyasında, Rus xalqının qəlbində əbədi yaşar bir iz qoymuşdur. Mən demək, bəzi məsələlərə də toxunmaq istərdim. Belə ki, Sergey Yesininin taleyinin Azərbaycanla olması, Azərbaycanda o, bilirsiniz, onun əsərlərinin böyük bir qismi, ən məhsuldar dövrü Bakıda yaşadığı dövrlər o 24-25-ci illərdə Bakıda yaşadığı dövrlər olubdur və bunun bu dövrdə Bakıda yazdığı əsərləri Sovet ədəbiyyatının qızıl fonduna daxil olunmuşdur. Yesinin böyük ürəyə sahib olan bir şair idi. Böyük qəlbi vardı və sadə ürəyi. Gənc yaşlarında həyatının, yaradıcılığının ən şəkli illərində qəfil ölümü Yesinini tanıyan və çox sevən xalqların ədəbiyyat aləmini, sayısız hesabsız oxucularını olduqca kədərləndirmişdi. Hələ o zaman bu qara xəbərdən sarsılan Aleksey Tolstoy həyəcanla bildirirdi. Onun ölüm günü ədəbiyyatda matəm kimi qeyd olunmalıdır. Yesinin xalis, əsl Rus şairi olması taleyinə yazılan soyadında da təzahürünü əks etdirmişdi. Aleksey Tolstoy yazırdı ki, Yesinin əsl köklü Rus soyadıdır. Yulaf, payız, görüş mənası ilə bərabər, bolluq, torpağın bəxş etdiyi nimətlər anlamında işlədilən sözdən əmələ gəlmişdi. Bu, bəlkə də adi bir təsadüf idi ki, 20-ci əsr Rus poeziyasının qüdrətli nümayəndəsi sayılan Sergey Aleksandroviçin soyadı Tolstoyun dediyi mənada Yesinin idi. Yesinin doğrudan da Rus xalqının tarixindən doğulan, Rus torpağında Rus nəğməsinin təmiz havasını udan və bütün yaradıcılığı boyu onları qayıdan, onları tamamlayıb şöhrətləndirən bir ürək sahibidir. Özünün dediyi kimi, oxucu mənim şeirimdə hər şeydən əvvəl hissin kövrəkliyinə və obrazlığına fikir verməlidir. Bunlar neçə-neçə şairə yazıcıya bələdçilik eləyib yol göstərib. Bunlar mənim içində öz hisslərim, yuğlarım kimi yaşayır, nəfəs alır. Məndən bircə bunu öyrənə bilərsiniz. Mən də başqalarından nəyisə öyrənməyə hazıram. Qorkiyə görə Yesinin yüz illərlə insanın fəryad və inisiydi. O köhnəliklə yeniliyin barışmaz nifadının parlaq və dramatik simvalıydı. Sergey Yesinin Azərbaycana böyük bir məhəbbət bəsliyib. Ümumiyyətlə, şərq dünyasına onun marağı çox geniş olubdur. O, hətta Rusiyada yaşadığı dövrlərdə Azərbaycana gəlmək arzusu olanda belə, o, Azərbaycana gəlib buradan da İrana getmək arzusunda idi. Şərqin dünyaya səs salmış ədəbiyyatı, böyük simalarının yaradıcılığı onu hər zaman düşündürübdür. Və bu nöqtəyi nəzərdən də o, Azərbaycana təşrif buyurandan sonra daima İranda olmaq arzusu o böyük simaların, ədəbiyyat duhalarının yaradıcılığı ilə daha dərindən maraqlanmaq arzusu olubdur. Bilirsiniz, o Azərbaycanda olanda onun, deməli, Azərbaycan xalqının övladları, yazıçılar, şairlər, poeziya insanları onu tez-tez məclislərə dəvət edirdilər. O, Füzuli məclislərində iştirak edirdi. Və bu məclislərdə də şeir, sənət, poeziya məclislərində iştirak edirdi və bizim gözəl xanəndələrimiz Cabbar Qaryağlı oğlu Əliağa Vahidlə bu deməli məclislərində tanış olmuşdu. Onlarla həm söhbət olmuşdu. Bilirsiniz, bizim bu muğam sənətkarlarımızdan Cabbar Qaryağlı oğlunun səsinə dinləməkdən doymurdu. Dönə-dönə onun deməli səsinə qulaq asmaq istəyirdi. O, hətta Qaryağlı oğlunu Şərq musiqisinin peyğəmbəri adlandırmışdı.
Əli Ağa Vahidlə çox sıx əlaqələrim var idi. Əli Ağa Vahidin də şair olduğunu o bilirdi və biz Əli Ağa Vahid rus dilində belə təmiz danışa bilmirdi. Ancaq onların duyğuları, onların məhəbbəti, o poetik, o hisslər o qədər bir-birinə yaxın idi ki, onlar bir-birini çox gözəl başa düşürdülər. Və gəlir şəhər poeziyasına. Qeyd etdiyim kimi, demək, o şərqə olan məhəbbət, şərqə olan maraq Türkistana, deməli Yesininin Türkistan'a gelmesi, yani Orta Asya Respublikalarında olması da bu da tarihte bir etkini tabuptu. Ancak ondan önce ben söyleyeyim ki 1915'inci yılda Yesenin Tatar esirli demeli şaire Anna Akhmatova'yla ve onun hayat yoldaşı Nikolay Gumilyov'la Charles Brusyalı'da görüşüyor, kendine gidiyor ve o zaman Burjuvayi Vedomosti adında bir jurnal olur. Onun Milad Bayramı münasibətilə buraxılışında görkəmli rus şairləri ilə bərabər Yesenin də həmən deməli dərgidə əksini tapılır onun yaradıcılığı və bu Axmatovanı çox diqqətini cəlb edir. Və bu bunların xeyli söhbətləri olur. Deməli qarşılıqlı şəkildə, yəni Yesenin bu poeziya nəhənglərinin gözəl söhbətlərini dinləyir və bu görüşün sonunda Axmatov ona dənizin sahibindən adlı poemasını avtoqraflı hədiyyə edir. Nikolay Gumilyov yad günlər şeirlər toplusunu Yeseninə yadigar verir, təbii ki, imzasıyla və yəni ona yazılan xoş arzularıyla. Şərq Yesenin üçün ecazkar, sirli bir aləm olubdur və daim onu özünə cəzb eləyibdir. Mən şərqə olan bu sevgi 1921-ci ildə onu bayaq qeyd etdiyim kimi Türkistana Orta Asiyaya səyahətə çıxmağa sövq eləyir. Daşkənddə onun bir şair deməli, yaxın tanışı olur, Aleksandr Şiryayevlə görüşür və Özbək xalqının milli musiqilərinə qulaq asırlar, ədəbi məclislər keçirdirlər, burada müzakirələr, söhbətlər aparırlar, qədim abidələri ilə Özbəkistanın tanış olur. Daşkənddə Qızıl Ordu klubunda, Türkistan kitabxanasında şeirlər oxuyur və çıxışlar edir insanlar qarşısında. Və orada qeyd edeyim ki, şair, Tatar şairi var. Yeseninin çox sevdiği şairlerden biri olubdur. Və onun həmişə onun vəsf edib, yəni o hər zaman onu yad edibdi, onu qeyd, yəni onun adını çəkibdi türk şairləri içərisində. Sergey Yeseninin şərq dünyasından məhəbbəti təbii ki, xüsusi bir diqqət mövzusu olsa da, bu barədə yalnız bir neçə fikir söyləmək mümkündür. Yesenin şərqin dahi sənətkarları Nizami Gəncəvi, Məhəmməd Füzuli, Hafiz Şirazinin sənətinə vurğunluğunun bir səbəbi də şairin özünün böyük lirika ustası olmasındaydı. Yeseninin qənaətinə görə Füzuli, Sədi, Şirazi lirikasına bələd olmaq, onlardan öyrəlib mənlə qidalanmadan sənət zirvəsinə ucalmaq mümkün deyildir. Əlbəttə, bu da bir reallıqdır ki, yalnız böyük sənətkarlar belə düzgün qənaətə gələ bilərdi. Yeseninin şiirlərində şərqə, şərq ədəbiyyatına, şərq mədəniyyətinə etiqadla bərabər bir həsrət də buyulurdu. Şair Təbrizi, Xorasanı görməyin həsrətini çəkirdi. Yazılarında dönə-dönə qeyd edirdi ki, Bakıya səfər etməyimdən bir məqsəd də Təbrizi, şairlər vətəni Şirazı görməkdir. Deyirdi ki, lirikanın müqəddəs Məkkəsi və Mədinəsi şərqin özüdür. Yesenin bu deməli ədəbiyyatdakı qolu bu misilsiz parlaq izlərinə görə özünə məxsus yer qazanmışdır, yer qoymuşdur. Və bilirsiniz, Yeseninin şiirlərində xüsusi motivlərdən biri də xalqlar dostluğu ideyası mühüm yer tutur. O insan ləyaqətini, xalqların, millətlərin ləyaqətini tərənnüm etməyi şairin vətəndaşlıq borcu hesab edirdi. Ondakı vətən eşqi dərin humanist arzularla dönülən ürəkdən çözülüb gəlirdi. Bu isə Yesenin fəaliyyətinin tədbirliyini, vətəndaş səmiyyətini daha da gücləndirirdi. Rusiyaya bir oğul məhəbbəti ilə yanaşı, başqa xalqın adət ənənələrinə, poeziyasına, musiqisinə, bir sözlə mənəvi gözlüklərinə və sərbətinə dərin ehtiram hissi ilə yanaşırdı. Ona görə də onun lirikasında ən ində yer cəhətlərdir bunlar. O Lermontovu, Puşkini, Gogoli, Tolstoyu, Nekrasovu nə qədər sevirdisə, Tivlovsini də, Xəyyamı da, Nizami Gəncəvini də, Füzulini də, Sədini də bir o qədər yüksək qiymətləndirirdi. Onun şərqin musiqi və milli şeir ənənəsinə istinadən Yesenin yazmışdı ki, müsəlmanlar, yəni Azərbaycanlılar, hədər yerə demirlər ki,
Əgər o mahnı oxumursa Şuşalı, şiir yazmırsa Şirazlı deyil. Bilirsiniz, Sidi Yisinin yaradıcılığı, onun tuttuğu mövqeyi, Ancana, Bakı olan məhəbbəti o qədər parlaqdır ki, bundan saatlarla danışmaq mümkündür. Amma bu 125 illik ki, deməli, qarşısında mən sizə çox təşəkkür edirəm, çox minnətdaram ki, siz belə bir verilişi hazırlayırsınız. Bunu Naxçıvan oxucularına, Azərbaycan oxucularına, Azərbaycan tamaşaçılarına, dünyanın tamaşaçılarına çatdırırsınız. Bu özü də çox böyük bir humanist addımdır. Buna görə sizə mən dönə-dönə təşəkkür edirəm. Sizin zəhmətinizə görə çox minnətdaram sizə. Və Sergin Yesenin haqqında mən yenə də bir məsələyə qayıtmaq istəyirəm. O, onun müxtəlif məcrada şeirləri var. Anasına məhəbbəti var onun. Bilirsiniz, o anaya o qədər məhəbbətlə yanaşırdı ki, o qədər sevirdi. Ve Yesenin anası çox sadə bir qadın olubdu. Sadə bir qadın olubdu və o günlərlə anasını görməyibdi. Anasının həsrəti ilə yaşayıbdı. Hətta onun anama məktub, anamdan məktub, cavan və bu kimi digər şeirlərdə müqəddəs yerliyin simvoluna çevrilirdi. Yəni, o ana olan məhəbbəti. Bilirsiniz, o kəsdə doğulmuşdu, o qaçayının sahillərində anasının yaşadığı kiçik bir ev. Onun üçün o qədər əziz və unudulmaz idi ki, o anama məktub şeirində də bunu bəs verirdi. Orada bir misalını xatırlamaq istəyirəm. Bir, söylə yaxşısan mı, mehriban ana? Mən də pis deyiləm, salamlar sənə. Qoy axıb süzülsün kiçik komana, axşamın əsrarlı işığı yenə. Mənə yazırlar ki, çox darıxırsan. Könül həyəcanını gizləyib bütün, əynində o köhnə mindaş paltarım mənim üçün yollara çıxırsan hər gün. Baxın, görün, ana obrazını, Rus xanımı, Rus qadınını, Rus anasının obrazını o qədər sadəliklə və o qədər möhtəşəmliklə canlandırır ki, bilirsiniz, bir sözəl də kəlam var, deyir, ən böyük dahilik elə sadəliyin özüdür. Ən böyük zil, ən böyük gözəllik elə sadəliyin özüdür. O Bakıdan ayrılanda çox hürriyə notlarla ayrıldı və pıçıltı ilə Bakıya əlvida dedi, vidalaşdı. Bəlkə də hiss eləyirdi ki, o bir daha dönməyəcək, o bir daha Bakını görməyəcək. Və bu notlar onun dilindən bir kədərli ayrılıq notları kimi pərvazlanırdı. Əlvida, ey Bakı, ayrılmaq gərək. Kədər var, qorxu var qəlbimdə nə indi. Əlimin altında ağrıyır ürək, dostu qoyub getmək yaman çətindir. Əlvida, ey Bakı, ey Türk səması, tükənir qüvvətim, buzluyur qanım, mənimlə məzara gedir inanım, balaxanım ayı Xəzər dalğası. Əlvida, ey Bakı, sadə nəğmə tək, son dəfə dostyana qoy qucum səni. Qoy qızıl gülləri yerləsin külək, Yasəmin baş ayıb ötürsün məni. Bəli, Yesenin Bakıdan ayrılanda əlvida dedi. Ancaq onun 125 illiyi yaxınlaşır. Bu 125 illiyi qarşısında mən çox qürurla qeyd eləmək istəyirəm ki, mənim gözəl Naxçıvanım, mənim sevimli Naxçıvanım, mənim əziz Naxçıvan oxucularım, bu yubiley ərəfəsində məhz Naxçıvanda ərsəyə gələn bu kitab, mənim ki, inanın nə qədər qürurdur, nə qədər fəxarətdir, nə qədər sevincdir. Və bu Naxçıvan evinin, Rus evladının, Rus dahisinin, Rus şairinin, artıq imam-bəşəri bir simaya çevrilmiş, Rus kəlamından artıq pərvazlanıb daha yüksək adlar qazanmış dünya xalqlarının evladı Yesenin haqqında onun yubileyinə çox gözəl bir hədiyyədir. Və biz onu, mən onu deməli, Moskvaya göndərdim. Polad müəllimin, Azərbaycan Respublikasının Rusiya Federasiyasındakı Fevqalada və Səfərlik Səfiri, çox hörmətli səfirimiz, Polad Bülbül oğluna mən göndərdim. Bilirsiniz ki, bu Rusiyada çox möhtəşəm səviyyədə qeyd olunacaq Yesenin yubileyi və artıq bizim səfirimiz də orada iştirak edən zaman bizim Azərbaycan xalqının Naxçıvanın, məhz Naxçıvanda ərsəyə gələn bu kitabla məhz orada hədiyə kimi təqdim edəndə və Naxçıvan kəlməsi orada, baxın, bu mənə birə min qürur verir. Birə min qürur verir. Və mən buna görə sizin hamınızı təşəkkür edirəm. Bu məsələni diqqətdə saxladığımıza görə, buna çox böyük qayğı ilə yanaşdığımıza görə, Naxçıvan insanları kitab aşıqlarıdır. Ziyalılıqdan, onların qanı ziyalılıqdan yoğrulmuş insanlardır. Onlar, necə sizə deyim, poeziya aşıqlarıdırlar.
Onlar ədəbiyyat sevdalısıdırlar. Onlar ədəbiyyatın xalqlar arasında olan dostluqların, bu ədəbiyyatlar arasında olan bu mütərəqqi münasibətlərin nə qədər vacib olduğunu gözəl anlayırlar. Və bütün Naxçıvan oxucularının, mən dəfələrlə Naxçıvanda olmuşam, onun uşağından tutmuş ağsaqqalına qədər, ağbirçəyinə qədər, hamısını kitab sevdalısı görmüşəm. Hamısını savaşlı, bilikli, kitaba olan məhəbbət bir insanı kimi görmüşəm. Bu mənə çox gurur verir. Mən yenə də sizə belə demək təşəkkürümü bildirirəm. Əlbəttə bu mövzuda saatlarla danışmaq olar. Ancaq yenə də ayrılan vaxtdan maksimum istifadə edib, bizim haqqında bir neçə kəlmə söyləmək şansını yaratdığınıza görə mən sizə də Naxçıvan televiziyasının kollektivinə, tanıdığım, tanımadığım, sizin hamınızın bu işdə zəhməti var. Çox minnətdaram sizə, çox təşəkkür edirəm. Belə, əziz tamaşaçılarımız, əziz kitab sevərlər, artıq biz bugün üçün nəzərdə tutduğumuz hər iki yeni nəşr haqqında sizə məlumat verdik və beləliklə daha bir yeni nəşrlər verilişinin sonuna gəlib çatmış olduq. Əlbəttə ki, ən qısa müddətdə yeni kitabların təqdimatında yeni nəşrlər verilişinin yeni sayında sizinlə yenidən görüşəcəyik. O zamana qədər özünüzə yaxşı baxın deyib sizinlə sağollaşırıq. Gələn görüşlərə dək sağ olun, sağlıqla qalın.